Su quyusu qazırdılar, bəzək əşyaları və mis pullar çıxdı. Maraqlı hadisə Goranboyda baş verib. Rayon sakini Vasif Məmmədov həyətinə traktoru gətirib, qazıntı işi aparan zaman aqreqatın qarşısında qızıla bənzər əşyalar görünüb. Ev sahibi dərhal işi saxladaraq bəxtinin üzünə güldüyünü düşünüb, həmin ərazini özü qazmağa başlayıb. Bu zaman quyudan mis və gümüş pullar da çıxıb. 2 metr. Bunun da 1 metre yarım olar. Təxmini 1 metre yarım olar. Traktor qazanda taxtı. Onun üçün traktor saxlatdırdım. Gözü məskanı götürdüm. Götürdüm. Onun üçün girdik. Yani buradan başka heç nə tapa bilmədik. Həqiqətən də bunlar qızlara oxşayan əşyalar taxtı. Həqiqətən də orada da baxdıra dedik qızlar oxşuyur. Yani gümüşə qızlar oxşayan əşyalar idi. İçində pul da var bunların. Qızıl oxşayanlar. Həqiqətən də söyündük, dedi indi bəlkə qızıl tapdıq. Ondan sonra yani ağsaqqalları çağırdıq, məsləhətləşdik. Yəni gəldilər, baxdılar. Həqiqətən də qızıl oxşayırdı. 35 yaşlı rayon sakini quyudan tapılan əşyalara marağın böyük olduğunu deyir. Qohum əqraba həmin məkana baxış keçirib oradan digər qiymətli əşyaların çıxacağını ümid edirlər. Cəbir Məmmədov, Şamxan Cəlloğlu, Səs TV, Goranboy. Amma materialı mis.